Bakı-Tbilisi-Bakı sürət sərnişin qatarı ilk dəfə olaraq bu cür qatarlar üçün nəzərdə tutulmuş sərnişin lokomotivi ilə yola salınıb. Fransanın Alstom şirkətinin istehsalı olan Prima M4 sərnişin lokomotivinin iki sistemli elektrik lokomotivi olması uzun müddətli istismar olunmasını şərait yaradacaq. Lokomotivdə istifadə olunan ələcləmə öz növbəsində enerji sərfiyyatını azaldır, təkər darağı yağlanması sisteminin mövcudluğu isə təkərlərin istismar müddətini uzadır. Köhnə lokomotivlərlə müqayisədə Prima M4-ün maksimal sürəti 100 km/saatdan 160 km/saata kimi artıb. Lokomotivdə 4 ədəd 1200 kW gücündə mühərrik quraşdırılıb. Bu sərnişin lokomotivi elektropneumatik ələcləmə sistemi ilə təchiz olunduğundan hərəkətə başlama zamanı və dayanacaqlarda ələcləmə zamanı yumşaq ələcləmə baş verir ki, bu da sərnişinlərin rahatlığını təmin edir. Qeyd edək ki, bugünə qədər dəmir yollarında sərnişin qatarlarının daşınmasında 70-ci illərin istehsalı olan yük lokomotivlərindən istifadə olunurdu. Lokomotiv və vaqon parklarının yeniləməsi istiqamətində addımlar atılır. Belə ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə Fransanın Alstom şirkəti arasında 2014-cü ildə imzalanan müqaviləyə əsasən Səhmdar Cəmiyyəti Fransa şirkətinin istehsalı olan 50 ədəd lokomotivin alınmasını planlaşdırır. Onlardan 40-ı yük daşınmasında, 10-u isə sərnişin daşınmasında istifadə olunacaq. Artıq 10 sərnişin və 8 yük lokomotivi Azərbaycana gətirilib. Bu ilin sonuna kimi isə Alstom şirkətinin daha 8 sərnişin lokomotivi istismara qəbul ediləcək və digər sərnişin qatarlarının da daşınması bu lokomotivlərlə həyata keçiriləcək.